2024-cü ildə yekunlaşdırılması planlaşdırılan, açılmış uzunluğu 140,6 kilometr olan Horadiz-Ağbənd dəmir yolu xəttinin layihələndirilməsi işləri 78% yerinə yetirilib, tikinti işlərinin isə 38% icra edilib. Beynəlxalq əhəmiyyətli marşrut olmaqla dəmir yolu yaxın gələcəkdə Asiya ilə Avropa arasında yüklərin sürətlə daşınmasında böyük rol oynayacaq və bu barədə Azərbaycan Dəmir Yolları Qapalı Sərmayədar Cəmiyyətində qeyd edilib. Dəmir yolu xəttinin Həkkəri çayı üzərindən keçən hissəsi 13 aşırımlı və uzunluğu 418 metr olan körpünün tikintisi üzrə işlərin 85% artıq tamamlanıb. Bərdə-Ağdam dəmir yolunun bərpası istiqamətində də yerəllə işlər həld olunub və tikinti üzrə işlərin 64% yerinə yetirilib.